Naxçıvan Dövlət Universitetinin təşəbbüsü ilə Clarvate Analytics təhsil şirkətinin təhsil proqramları üzrə şöbəsinin rəhbəri Valentin Bogrov beynəlxalq nüfuzlu jurnallara çıxış əldə olunması və effektiv istifadə qaydalarına dair webinar təlim keçib. Webinarda Naxçıvan Dövlət Universitetinin rektoru Elbrus İsayev universitetdə ali təhsilin davamlı imkanına nail olunması, alimlərin elmi məqalələrinin nüfuzlu beynəlxalq nəşrlərdə dərc olunmasına dəstək göstərilməsi istiqamətində görülən işlər barədə məlumat verib. Qeyd edilib ki, universitetdə elmi dərəcələrin sayı 179 nəfərdir. Onlardan 22 nəfəri elmlər doktoru, 157 nəfər isə fəlsəfə doktorudur. Universitetin 3 əməkdaşı isə Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvüdür. Bildirilib ki, universitet 43 kafedradan ibarət elmi təşkilati struktura malikdir. Qeyd edilib ki, hazırda universitetdə fəlsəfə doktoru proqramı üzrə 109, elmlər doktoru proqramı üzrə 23 nəfər dissertant və doktorant təhsil alır. Fəlsəfə doktoru proqramı üzrə təhsil alan dissertantlardan əcnəbi tələbələrin də olduğu vurğulanıb. Rektor bildirib ki, son 10 ildə universitet əməkdaşlarının 193 monoqrafiyası, 44 dərsliyi, 335 dərs vəsaiti, 522 metodik vəsait və proqramı, 8200 elmi məqaləsi və 1061 tezisi çap olunub. Elmi məqalələrdən 1135-i, tezislərdən isə 335-i xaricdə dərc olunub. Xaricdə dərc olunmuş məqalələrdən 80-i Clarivate Analytics yüksək impact faktorlu jurnallarda dərc olunub. Rektor Universitetin Elmi Əsərlər jurnalının Web of Science-də indeksləşməsi bazasına daxil olmağını gələcək fəaliyyət istiqaməti kimi önə çəkib. Clarivate Analytics təşkilatının Azərbaycan, Gürcüstan və Ukrayna üzrə nümayəndəsi Sevinç Səfərova təlimin məqsədindən danışıb gələcək əməkdaşlığın perspektivlərinə toxunub. Müasir elmi tədqiqatlar üçün informasiya vasitələri mövzusunda Clarivate Analytics təşkilatının təhsil proqramları üzrə direktoru Valentin Bogorov qeyd edib ki, Web of Science bazasına daxil olan məqalələrin artım dinamikasına görə Azərbaycan son 3 ildə Cənubi Qafqaz ölkələri arasında davamlı olaraq birinci yerdə qərarlaşıb. 2015-ci ildə Azərbaycanın cəmi 2 jurnal Web of Science bazasında indeksləşdirilmişdirsə, 2017-ci ildə bu göstərici 7-yə çatıb, 2018-ci ildə isə lider olub. Şirkət təmsilçisi qeyd edib ki, Təhsil Nazirliyi ilə Clarivate Analytics şirkəti arasında 2018-2021-ci illəri əhatə edən əməkdaşlıq üzrə fəaliyyət planı Azərbaycanda elmin inkişafına böyük təkan verəcək. Valentin Bogorov Web of Science bazasından istifadə qaydaları, bu şəbəkənin məlumat bazasında yerləşən elmi məqalələr, onlardan istifadə yolları, elmi nəşrlər barədə slaydlar vasitəsilə ətraflı çıxış edib. Valentin Bogorov hər kəsi bütövlükdə bu qurumla sıx əlaqələr qurmağa dəvət edib. Bu webinarın bizim üçün önəmli olan əhəmiyyəti ondan ibarət idi ki, webinar sayəsində bizə lazım olan elmi işlərimizin çap olunması, nüfuzlu jurnallarda elmi əsərlərin çapı ilə bağlı bizə lazım olan vacib məlumatları əldə etmiş olduq. Gələcək perspektivimizdə Naxçıvan Dövlət Universitetinin elmi nəşrlərinin qlobal deməli, elmi məlumat bazası olan Web of Science bazasının çıxışı əldə etmək və həmin Web of Science bazasında indeksləşmək bizim əsas məqsədimizdir. Sonda Azərbaycan Milli Elmlər Akademiyasının Naxçıvan bölməsinin sədri akademik İsmail Hacıyev, Naxçıvan Məlumlar İnstitutunun rektoru, pedagogik üzrə fəlsəfə doktoru Azad Nuruzov, Naxçıvan Universitetinin rektoru, filologik üzrə fəlsəfə doktoru Nurlan Əliyeva mövzu ətrafında çıxış ediblər. Səadət Əliyeva, Nurlan Sadiqov, xəbərlər.